Rasulullah sallallahu əleyhi və səlləm buyurduğu ibadətə kim deyə bilər ki, məkruhdur, bəyənilmir? Rasulullah tutub, onu əhl-i-beyti tutub, əshabələri tutub, kimsə gəldi ki, yox, o günü bəyənilmir, məkruhdur. Onun məkruh demək ixtiyarı yoxdur. Rasulullah deyən ibadətə kim məkruh deyə bilər? Rasulullah buyurur. Amma bəziləri deyir ki, o gün İmam Hüseyn şəhid olur. İmam Hüseyn şəhid olması o günü onun fəzilətini göstərir. Amma ibadət kiminsə şəhid olmasına görə aradan qaldırılmaz. Bizim mənbələrdə ki, buna inşallah xas-bəs hazırlayarıq. Bizim mənbələrdə gəlib ki, bu əvvəllər yığışdırılmışdı Ramazan orucu vacib ediləndə. Sadəcə ondan sonra deməli sürur, şadlıq, sevinmək qəsdi ilə, şükür qəsdi ilə bu orucu başlayıblar, tutublar. Məqsədləri bu olub ki, bəs İmam Hüseyni, xaricini, Allah düşmənini əuzubillah öldürmüşük və buna görə də şadlıq edib başlayıblar oruc tutmağa. Əslində İmam Hüseyn əleyhissalam bunun heç bir əlaqəsi yoxdur. Yəni əvvəllərdən bu oruc yığışdırılmışdı, sonra Bəni Ümeyyə bunu çıxartdı və bu bidətin əsasını qoydular. Baxın, biz Vəhabilərin, Əhl-i Sünnənin öz ətrafında demədiyi hədislərə burada toxunacağıq və eşidənlər Sünnilərdən, Vəhabilərdən çıxıb buna cavab verə bilərlər. Bu hədislər niyə onlara, Vəhabilərə, Sünnilərə oxunmur? Oxunursa, bu barədə çıxsınlar, danışsınlar. Baxın, Sahihul Buxari kitabına müraciət edirik. Darur ibn Kəthir kitabxanasında çap olunan kitaba baxa bilərsiniz. 456-cı səhifədə bir dənə 30 rəqəmli bab var. Kitab-ı Savm, oruc babı. 1892-ci hədisdə deyilir ki, deməli, Abdullah ibn Ömərdən nəql olunur ki, deyir ki, Samən Nəbiyyü sallallahu aleyhi və aleyhi və səlləm Aşura və əmərə bi siyamihi. Peyğəmbər Aşurada oruç tutdu və əmr etdi oruca. Fələmmə furidə Ramadanu turikə. O vaxt ki, Ramazanın orucu fərz edildi, vacib edildi, bu iş tərk olundu. Və kənə Abdullah la yasumuhu illə ən yuvafiqə savməhu. Deyir ki, nəql eləyən ki, Abdullahdan nəql edir. Deyir, Abdullah o vaxtdan oruç tutmazdı, illa ki, bir halda tutardı ki, niyyəti ilə müvafiq olsa. Məsələn, fərz ilə nəzr eləyib ki, 5 gün sonra oruç tutacağım, məsələn. Və bu da gəlib düşürdü, Aşura ilə üstə düşürdü, onda tutardı. Yəni, Aşura qəsdi ilə tutmazdı.